Rusyalı azarkeşler de aynı fikirdeydi. Milimizden 2-0 hesabıyla galebe gözlüyorum. Eğer Portekiz kimi komandaları olmuşluksa Azerbaycan'ı da mağlup etmeliyiz. Oyuna yaxşı əhval ruhiyyədə gəlmişəm. Komandamızdan enerjili və məzmunlu oyun gözləyirəm. 2-1 hesabı ilə qələbə qazanacağımızı düşünürəm. Kirjakov mütləq qol vurmalıdır. Buna baxmayaraq, Rusiyalı azarkeşlər arasında fərqli düşünənlər də var idi. Məncə bugün heç-heç olacaq. Portugaliya üzərindəki qələbə yığmamızı bir qədər rahatladıq. Sözsüz qələbə daha yaxşı olardı. Amma fikrimcə komandamızdan hər an sürpriz gözləməyə dəyər. Fikrimcə Azərbaycan hələ bu seçmə mərhələ ərzində çox komandadan xal qoparacaq. Yığmamızı dəstəkləməyə gələn həmvətənlərimiz isə milimizdən yaxşı oyun gözləyirdi. Biz bura gəlməyimizdə məqsəd milli komandamızın zəif oyunlarına baxmayaraq biz həmişə Moskvada yaşayan azarkeşlər həmişə millimizə dəstək verməyə hazırıq. Bizim millimiz zəif, Rusiya millisi ilə müqayisədə zəif olmasına baxmayaraq bu gün millimizdən yaxşı oyun gözləyirik. Əgər yaxşı oyun olmasa, biz udussaq, oyun göstərməsək, Berti Fox'u getməyə çağırır. Bütün Azərbaycan azarkeşlərinin ümidi budur ki, Berti Fox getsin artıq, o heç bir şey eləyə bilmir Azərbaycanda. Ancaq yenə də biz axıra qədər komandamızı dəstəkləməyə hazırıq. Biz onları alqışlayacaq, dəstəkləyəcək, ancaq oynasınlar, qaçsınlar. Ancaq 11 nəfər müdafiədə durmağın yeri yoxdur. Buradakı azarkeşlər ilə Bakıdakı azarkeşlərin adından da komandamızın oyuncularına çatdırmaq istəyirik ki, vaxtdır, yəni ki, oynamaq lazımdır, qutarın da ki. Berti Fox bacara bilmir, yaxşı da ev yox, maaşını verək, otursun da orada Bakıda bir yerdə, yəni golfunu oynasın orada. Prost ki, milliyə oyun lazımdır, vaxt. Qoy, biz millimizə inandığımız qədər, onlar da heç olmasa o inamın 1%-ni realizavat eləsinlər, oyuna çevirsinlər. Uğurlar şahlara. Bugün udsaq da, udussaq da, nə olur olsun, biraz əsəbləşəcəyik. Ancaq ki, bilir ki, gələn oyun hamı yığışacaq, yenə millimizə dəstək olacaq. Uğurlar Azərbaycana, səsimiz də həmişə yuxarılarda qalır. Azərbaycan! Təxminən 10 dəqiqədən sonra futbolcu Azərbaycan yığma komandası və Rusiya millisi Dünya Çempionatı 2014-ün seçmə mərhələsi çərçivəsində növbəti oyuna çıxacaq. Gördüyünüz kimi futbolcu Azərbaycan yığma komandasının azarkeşləri məhz bu sektorda yer alıblar. Azarkeşlərin futbolçulardan gözlədiyi yaxşı oyunu yığma üzvləri cəmi 15 dəqiqə göstərə bildi. Məhz bu zaman kəsiyində Lujnikidə hücum futbolu oynamağı bacaran, agresiv oyunu ilə rəqibi qapısına doğru sıxışdıra bilən yığma gördü. Daha sonra komandamızda vur-qabağı taktikası işə düşdü. Fox Moskvada müdafiə meyilli taktikayla çıxmaqla səfərdən bir xallı dönməyi planlaşdırırdı. Lakin ultra müdafiə taktikası ilə 90 dəqiqə ərzində 11 nəfərlə qapıya sıxılan yığma əvvəl-axır qapısında qol görməyə məhkumdur. Bugün Avropada heç bir ölkə bu futbolu oynamır. Rəqibin hücumlarının qarşısını almaq üçün ən azı topu mərkəzdə saxlamaq, rəqibi topsuz qaçmağa məcbur etmək lazımdır. Lakin bugün yığmada bunu görə bilmirik. Baxmayaraq ki, Fox'un sərəncamında olan oyuncuların əksəriyyəti texnikalı və sürətli futbolçulardır. 90 dəqiqə ərzində qapıya cəmi 2 dəfə zərbə indirdik ki, onlardan heç biri də çərçivəyə də getmədi. Sözsüz ki, yığmamızın nəticə baxımından səfərdə Rusiya komandasına 0-1 hesabı ilə məğlub olması heç də pis sayılmamalıdır. Nəzərə alsaq ki, yığmamızla oyundan 4 gün öncə Portugaliyada Lujnikidə eyni aqibətlə üzləşmişdi. Lakin sərgilədiyimiz oyuna yaxşı deməyə adamın dili gəlmir. Bu daha çox bəxtə hesablanmış futbolu oxşayır. Etiraf edək ki, həqiqətən 84 dəqiqə bəxtimiz gətirdi. 2 dəfə qapı tiri, Rusiyalı futbolçuların bəxtsizliyi və sözsüz ki, Portugaliya ilə oyunda olduğu kimi bu dəfə də ümidləri doğruldan qapçımız Kəmran Ağayev bir neçə dəfə komandamızı real qoldan xilas etdi. Lakin unutmayaq ki, bəxt həmişə güclülərin tərəfində olur. Maçın 84-cü dəqiqəsində Əli Göktəmir, Vladimir Brustrovu cərmə meydançası xətti üzərində yıxsa da, hakim niyəsə 11 metrli cərmə zərbəsini göstərdi. Zərbəni isə Roman Şrokov dəqiq yerinə yetirdi. Beləliklə, millimiz ardıcıl ikinci oyunda meydanı qolsuz və xalsız tərk etdi. Qapımıza vurulan yeganə qolun müəllifi Roman Şrokovun oyundan sonra yığmamız haqqda söylədiklərini isə şərhsiz sizə təqdim edirik. Oyuncular meydanda hərəkətsiz idilər. Hücuma keçməyə heç bir cəhd göstərmədilər. Prinsipcə biz onlardan nə gözləyirdiksə, oyunu da sərgilədilər. Xatırladaq ki, yığma komandamız seçmə mərhələ çərçivəsində növbəti oyununu noyabrın 14-də səfərdə Şimali İrlandiya millisinə qarşı keçirəcək. Kənan Hakimov, İlham Hikmətoğlu, Aynes, Rusiya, Moskva.